yaxın zamanlarda dünyanın ən məşhur tarixi abidəsinin ilk mərtəbəsi istifadəyə veriləcək. Söhbət Fransanın Eyfel qülləsindən gedir. Bu, 1889-cu ildən bəri Eyfelin birinci mərtəbəsinin sayca üçüncü rekonstruksiyasıdır. Fransanın Moët & Rivière Architects mimarlıq şirkəti tərəfindən bərpa olunan məkanda qəbul otaqları, konferans salı, restoranlar və mağazalar olacaq. Yerdən 57 metr hündürlükdə yerləşən geniş zal turistlərə Parisin gözəlliyini seyr etmək və dincəlmək imkanı verəcək. Sevinç İskəndərova, Elmin Laçınov, Azərtac.